Məhz bu maddəyə əsaslanaraq on minlərlə erməni əhalisi Azərbaycan ərazisindən Şimali Azərbaycan ərazisinə, yəni işğal olunmuş Şimali Azərbaycan ərazisinə köçürülmüşdü. Bunun hesabına Şimali Azərbaycanda xeyli demoqrafik dəyişikliklər olmuş və gələcək hadisələrin əsası qoyulmuşdur. 16-cı maddədə müvəkkillər sülh müqaviləsi imzalandıqdan sonra qarşılıqlı surətdə təxirə salmadan təcili olaraq hərbi əməliyyatlardan kəsilməsi haqqında bütün yerlərə xəbər və lazımı fərman göndərilməlidir. Eyni məzmunda iki nüsxədən tərtib edilmiş hər iki tərəfin müvəkkilləri tərəfindən imzalanmış gerbli möhürləri ilə təsdiq edilmiş və qarşılıqlı olaraq bir-birinə verilmiş sülh müqaviləsi ilə bütün Rusiya İmperator Həzrətləri və Azərbaycan Şah Həzrətlərinin tərəfindən təsdiq və ratifikasiya edilməli və onların imzaladığı ratifikasiya mətnləri təntənəli şəkildə hər iki tərəfin müvəkkilləri tərəfindən 4 ay ərzində mümkün olduqca tez dəyişdirilməlidir. Fevral ayının 10-da İsa'nın adı olmasının 1828-ci ildə Türkmənçay kəndində imzalanmışdır. Mən istəyərdim Soçi bəyanatını oxuyum. Biz Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev, Ermənistan Respublikasının baş naziri Nikol Paşinyan, Rusiya Federasiyasının Prezidenti Vladimir Putin cənabları aşağıdakıları bəyan edirik. 10 noyabr 2020-ci il Moskva vaxtı ilə saat 00:00-dan etibarən Dağlıq Qarabağ münaqişəsi zonasında tam atəşkəs bütün hərbi əməliyyatlar elan edilir. Bundan sonra tərəflər adlandırılacaq Azərbaycan Respublikası və Ermənistan Respublikası öz mövqələrində dayanırlar. Ağdam rayonu 20 noyabr 2020-ci ilə qədər Azərbaycan Respublikasına qaytarılsın. Dağlıq Qarabağdakı təmas xətti boyunca, Laçın dəhlizi boyunca Rusiya Federasiyasının 1960 nəfərli sülhməramlı kontingenti atıcı silahlarla 90 silahlı transportyor, 380 ədəd avtomobil və xüsusi texnika ilə yerləşdirilir. Rusiya Federasiyasının sülhməramlı kontingenti Ermənistan silahlı qüvvələrinin çıxarılması paralel olaraq yerləşdirilir. Rusiya Federasiyasının sülhməramlı kontingentinin qalma müddəti, əgər tərəflərdən heç bir müddəanın tətbiqinə xitam vermək niyyətinin müddətinin bitməsinə 6 ay qalmış bəyan etməzsə, avtomatik olaraq növbə 5 il dövrlərə uzadılmaqla 5 ildir. Münaqişə tərəfləri tərəfindən razılaşmaların icrasına nəzarət səmərəliyini artırmaq məqsədi ilə atəşkəsə nəzarət etmək üçün sülhməramlı mərkəz yerləşdirilir. Ermənistan Respublikası Kəlbəcər rayonunun 2020-ci il noyabr 15-nədək Laçın dəhlizi 2020-ci ilin dekabr 1-nədək Azərbaycan Respublikasına qaytarılacaq. Dağlıq Qarabağın Ermənistana birləşməsini təmin edəcək, eyni zamanda Şuşa şəhərinə təsir etməyəcək Laçın dəhlizi eni 5 kilometr olmaqla Rusiya Federasiyasının sülhməramlı kontingentinin nəzarətində qalır. Tərəflərin razılaşdığı kimi növbəti 3 il ərzində Dağlıq Qarabağ və Ermənistan arasında əlaqəni təmin etmək üçün Laçın dəhlizi boyunca yeni marşrut xəttinin tikintisi planı müəyyən ediləcək və bunun mühafizəsi üçün Rusiya sülhməramlı kontingenti sonradan yenidən yerləşdiriləcək marşrut. Azərbaycan Respublikası Laçın dəhlizi ilə hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrini və yüklərinin hərəkətini təhlükəsizliyinə təminat verir. Məcburi köçkünlər və qaçqınlar Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığının idarəsinin nəzarəti altında Dağlıq Qarabağ ərazisinə, bitişik rayonlara qayıdırlar. Hərbi əsirlərin və girovların, digər həbs edilmiş şəxslərin, ölənlərin cəsədlərinin mübadiləsi aparılır. Regionda bütün iqtisadi nəqliyyat əlaqələri blokadadan çıxarılır. Ermənistan Respublikası vətəndaşlarının nəqliyyat vasitələrini və yüklərini hər iki istiqamətdə maneəsiz hərəkətini təşkil etmək məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqələrinin təhlükəsizliyinə təminat verir. Nəqliyyat rabitəsinin nəzarəti Rusiyanın FSB-si sərhəd xidməti orqanları həyata keçirilir. Tərəflərin razılığı ilə Naxçıvan Muxtar Respublikasını Azərbaycan qərb rayonları ilə birləşdirən yeni nəqliyyat kommunikasiyanın tikintisini təmin edəcək. Mən sonuncu bu sənədi sizə oxumaq istəyirəm. 10 noyabr sazişinin bəyanatı. Biz Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyev, Ermənistan Respublikasının Baş naziri Nikol Paşinyan, Rusiya Federasiyasının Prezidenti Vladimir Putin 2021-ci il noyabr ayının 26-sında Soçi şəhərində görüşdük və Dağlıq Qarabağ münaqişə zonasında atəşin və bütün hərbi əməliyyatların tamamilə dayandırılması haqqında 2020-ci il 9 noyabr tarixli bəyanatın, həmçinin regionda bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası haqqında 2021-ci il 11 yanvar tarixli bəyanatın yerinə yetirilməsinin gedişini müzakirə etdik. Cənubi Qafqaza sabitliyin, təhlükəsizliyin və iqtisadi inkişafın təmin edilməsi naminə
2020-ci il 9 noyabr və 2021-ci il 11 yanvar tarixi bəyanatların bütün müddəaların bundan sonra acil sürətdə yerinə yetirilməsinə, dönmədən riayət olunmasına tərəfdar olduğumuzu təsdiq etdik. 2020-ci il 9 noyabr və 2021-ci il 11 yanvar tarixli bəyanatlardan irəli gələn, həllini gözləyən məsələlərin tezliklə həllinə yönəlmiş birgə səyləri fəallaşdırmaq barədə razılıq gəldi. Regionda vəziyyətin sabitləşməsinə və təhlükəsizliyin təmin edilməsinə Rusiya Sümeran kontingentinin mühüm tövbəsini qeyd etdik. Azərbaycan və Ermənistan sərhədində sabitlik və təhlükəsizlik səviyyəsinin artırılması üzrə addım atmağı və Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhədinin delimitasiyası sonrakı tərəflərin sorğusu əsasında Rusiya Federasiyasının məsləhət yardımı ilə sərhədin demarkasiyası üzrə ikitərəfli komissiya yaradılması ilə bağlı şərtləşdik. 2021-ci il 11 yanvar tarixli bəyanatı müvafiq olaraq Azərbaycan Respublikasının, Ermənistan Respublikasının baş nazirlərinin, müavinlərinin və Rusiya Federasiyası hökumətinin sədrinin müavininin birgə sədrliyi ilə regionda bütün iqtisadi və nəqliyyat əlaqələrinin bərpası üzrə təsis edilmiş üçtərəfli işçi qrupunun fəaliyyətini yüksək qiymətləndirdik. Regionda iqtisadi potensialın üzə çıxarılması məqsədi ilə konkret layihələrin tezliklə həyata keçirilməsinə zəruriliyini vurğuladı. Rusiya Federasiyası, Azərbaycan Respublikası və Ermənistan Respublikası arasında münasibətlərin normallaşması, Azərbaycan və erməni xalqları arasında etimad mühitinin formalaşması, habelə regionda mehriban qonşuluq münasibətlərinin bərqər olması məqsədilə bundan sonra da zəruri olan hər cür kömək göstərəcək. Əziz dostlar, və biz bu müqavilələri ona görə oxuduq ki, hər halda müəyyən dərəcədə təsəvvürünüz yaransın. Məsələ burasındadır ki, illərdir Azərbaycan tarixşünaslığı məhz Türkmənçay müqaviləsini və Gülüstan müqaviləsini İran Şah hökumətinin adına bağlayırlar. Lakin bizim gəldiyimiz araşdırmalar nəticəsində 1501-ci ildə qurulan Səfəvilər səltənətini hakimiyyət sülalələri əvəz eləyib və Nadir Şah Əfşarilər sülaləsinin səltənətini bərpa eləyib, yəni Səfəvilər səltənətinin yeni forması Əfşarilər dövlətinin qurucusu olub. 1747-ci ildə Səfəvilər dövlətinin 1722-ci ildə son qoyulan Səfəvilər dövlətinin taxtına məhz Əfşarlar hakimiyyətə gəlib və Muğan düzündə ilk dəfə olaraq Nadir Şah özünü şah elan edib. 1780-ci illərində, 70-ci illərində isə Ağa Məhəmməd Şah Qacar Tehranda məhz Rey şəhərində İranın Farsların yaşadığı Rey şəhərində özünü şah elan edib və bilirsiniz ki, Şah Abbasın dövründə paytaxt Qəzvinə köçürülmüşdü və ilk dəfə olaraq məhz Qacarlar sülaləsinin hakimiyyətini quraraq məhz özünü Azərbaycan şahı elan etmişdir. Və ilk dəfə olaraq Azərbaycan Şəfəvilər dövləti, Əfşarilər dövləti məhz İran ərazisində Farsların və Sasanilərin yaşadığı ərazidə Azərbaycan dövlətinin əsasını qoymuşdur. Çox təəssüflər olsun ki, Ağa Məhəmməd Şah Qacar da Nadir Şah Əfşar kimi sui-qəsd nəticəsində Şuşa şəhərində qətlə yetirilmişdir və nəticədə Azərbaycanın işğal olunması prosesi 1805-ci il Kürəkçay müqaviləsi nəticəsində Qarabağ ərazisi işğal olunmuşdur. Bu gördüyünüz Gülüstan, üzr istəyirəm, Türkmənçay müqaviləsi və Gülüstan müqaviləsi ona görə baş vermişdir ki, məhz xanlıqlar Azərbaycanın torpaqlarını, Azərbaycan ərazilərini Rusiyaya təslim etmişdir. Məhz ilk dəfə Qarabağ xanlığı bu təşəbbüsü göstərmişdir və ilk dəfə olaraq Bakı xanlığı, Gəncə